Əmr əl-Müminin əleyhissalamın övladı İmam Həsən əleyhissalama olan vəsiyyətidir ki, neçə dərsdə artıq biz bu dərslərə qədəm qoymuşuq. Mən bilmirəm bu dərslərin ciddiyyətini nə qədər anlayırsınız, bilmirəm valla. İnsanı məcburləmək də olmaz nəyəsə. İnsan elə varlıqdır ki, gərək o elimizin bir məsələ var, deyir, itəhbəyə, insan məhəbbətə. Bilmirəm buna nə qədər ciddi yanaşırsam, amma çox mühüm dərslərdir, həqiqətən də. Çox mühüm dərslərdir. Çox əhəmiyyətli dərslərdir. Çalışdığınız qədər, maksimum nə qədər bacarırsınız, önəm verin, önəmsiyin. Çünki gələcək həyatımız, gələcək işlərimiz, xüsusən də aqibətimiz bugün görəcəyimiz işdən bağlıdır. Bugün nə görsən, gələcək onun bəhrəsini görəcəksən. Dünya çox səni aldatmağa çalışacaq. Çox planları var. Planları çox dünyanın. Dünyanın nə qədər çətinliyi, sınağı, planları varsa, sənin də planların çox olmalıdır. Mömin zirək olar, əbəs yerə bu söz deməyib əleyhissalam. Dünyanın çox da qorxulu bir yer zənni. Bəli, çətin bir yerdir. Çətin yerdir. Çətin yerdir, bəli. Amma qorxulu bir şey zənn eləməyin. Qoy dünya sizdən qorxsun. Siz dünyadan qorxmayın. Bəlkə bu söz də çətin söz deyil, dünyadan qorxmayın. Amma çalışdığımız qədər. Onun bir planı varsa, iki planın olmalıdır. Onun A planı işə düşməyəsən, sənin B planı işə düşməlidir. Bu qədər sadə. Yəni, hədəfsiz və plansız iş görməyin həyatda. Məsələ budur. Hədəfsiz və plansız iş görəndə mütləq qurbana çevriləcəksiniz. Bunu yaddan çıxartmayın. Mütləq. Əleyhissalam, baxın, xəbərdarlıq edir oğluna. Deyir, mən səni xəbərdar elədim. Bismillahirrahmanirrahim. Ya bunənnə. Ey oğlum. Qad ənbə'tuku anid dünya və halihə və intiqalihə və zəvalihə bi əhlihə. Mən sən deyir, dünyanın deyir. Dünya və onun halından, onun dəyişkənliyi və puçluğundan və ənbə'tukə anəl axirəti və mə əəddəlləh fiyhə əhlihə. Dünyanın puçluğundan, halından, dəyişkənliyindən, əldən ələ düşməsindən xəbərdar etdim. Nə qəribə sözdür. Nə belə maraqlı söz işlətdi əleyhissalam. Əldən ələ düşməsindən. Deyir, mən səni xəbərdar elədim. Hərdən deyirəm, hesabı, əzlə, məndən demək, mən dedim. Qiyamət günü deyəcək ki, bu bir Amil adına bir bəndə var idi, məllim deyirdiniz. İndi məllimdir, dövlü öz işi, Allah bilə. O sənə dedi, axı, yada gəlir. Sən telefonda, TikTokda qulaq, o sənə bir söz dedi, sən qulaq asırdın. Niyə eləmədin? İndi o kimdə onunla işi, o deyir, molla, hər kimdə onunla işimiz yoxdur. Dediyinə qulaq as deyil. Elde bir məsələ var, mollanın özünə dediyinə qulaq as. Özü kim olma, dediyinə qulaq as. Baxma sözü sənə kim deyir, bax gör nə deyir. O deyilən bu sözdə bir dənə dərslər bilmişsin. Çox qəribə sözdür. Əldən ələ düşməsindən deyir, səni xəbərdar elədim. Vay o gündən ki, insan özü əldən ələ düşər. Bir şey ki, əldən ələ düşür, dəyərsiz olur. İstənilən bir şey, görürsünüz, dəyərsizləşir, qiyməti aşağı olur, ucuz olur. Sənin əməllərin onu qiymətə mindirə bilər. Sənin əməllərin onu ali eləyə bilər. O yüzden adi bir dənə paltardır. Deyir, ikinci əldir, geyinilmişdir. Halbuki öz qiyməti 100 manatdır, amma geyinilmiş olur ki, 50 manata verilir. Kitabdır, məsələn, ikinci əldir. Məsəl üçün, düzdür, ikinci əldir. 5 manat, 3 manata verirlər, 2 manata verirlər. Bizdə, hansısa bir kitab. Məsələn, hicabdır, deyir, məsələn, geyinilmiş hicablardır.
endirmə düşübdür, məsəl üçün. Aşağı veririk, qiymət. Deyir, əldən ələ düşməsindən xəbərdar eləyirəm. Amma biz əməllərimizlə bu dünyanı da gözəlləşdirə bilərik. Yəni, mümkündür ki, o ikinci əl olan bir şeyi sən ali hədəfə çevirə bilərsən. Ali bir dənə neymət ola bilər sənin üçün. Bir dənə kitab, köynə bir dənə kitab alarsan, cırıq-bırıq kitab alarsan, böyrün başını düzəldərsən. Ya bir dənə köynə hicab alarsan, məsəl üçün, ya geyinmiş və keçirilmiş. Yuyarsan, təmizləyərsən, ütüləyərsən, onlar tərtəmiz. Başıma geyinərsən, hicab bağlayarsan, onlar gözəl. Onlar nuraniyyət. Deməli, biz istəsək, əldən ələ düşərək ya dəyərsiz ola bilərik, ya dəyər qata bilərik bir əşyaya, bir varlığa. Özümüzdən asılıdır. Girməsən, axirət və axirət əhli üçün Allahın hazırlığını xəbərdar elədim. İbrət götürmək üçün misallar çəkdim. Niyə Əleyhisselam desin ki, İmam Həsən ibrət götürmək üçün misal çəkdim? Bəyəm, Əmir Əleyhisselam bəyəm başı, İmam Həsən bəyəm başa düşmürdü, başa düşürdü. Mesajı bizə verirdi. Bütün hadisələrdə sabaha mesaj var idi. Bütün hadisələrdə. Bəzən dünya oyuncaqdır deyəndə, bəzən səhv anlayır əzizlərimiz. Bəli, dünya məzəmmət olunur, Quranda da ayə var, oyuncaqdan başqa bir şey deyil. Amma dünya yadda saxlayın ki, körpüdür. Körpüdür. Bizim axirətə keçməyimiz üçün körpü. Deməli, biz bu körpünün qırığını, söküyünü bərpa eləməliyik, işığını yandırmalıyıq, nəinki işığını söndürməliyik. Deməli, biz bu dünyada giriftar olmayaq. Orada itib batmayaq. Axı, bu körpüdür. Sənin axirətə getmək üçün, bərzəx aləminə getmək üçün, qəbr evinə getmək üçün dünya bir dənə vasitədir, bir dənə yerdir, ötəri bir yerdir. Sən ötəri də qalsan orada, oranı gərək təmiz saxlayasan. Görsən, birilərinə ev kiraya verirlər, ev kiraya verirlər. Mən başa düşürəm, insan ötəri qaldığı yerdə çox maya sərf eləməz. Əsas öz evi üçün pul, para yığar, maya yığar. Bu, arxada bir dənə misal. Amma biz müvəqqəti qaldığımız yerləri də təmiz saxlamalıyıq. Çünki bizim işimiz oradan keçir. Axşam o kirayədə qaldığımız evdə yatırıq. Qonaq gələndə o kiraya qaldığımız evə qonaq gəlir. Dərs oxuyanda o kiraya qaldığımız evdə dərs oxuyuruq. Çörəyə o kiraya qaldığımız evdə yeyirik. Övladlarımız o kiraya qaldığımız evdə dünyaya gəlirlər. Əhl-i-Beyt adına qurulan süfrələr, məclislər o kiraya qaldığımız evdə olur, məsəl üçün. O kiraya qaldığımız evdən qız köçürürük, oğul evləndiririk. O kiraya qaldığımız evdə namaz qılırıq, rüküyə gedirik, səcdəyə gedirik. Başımıza hicab, evə naməhrəm gələn kimi başımıza hicab bağlayırıq. Deməli, dünya dəyərsiz olduğu qədər həm də dəyərlidir bəzi məsələlərdə. Dünya kiraya ev o qədər dəyərli deyil axı sənin üçün. Amma naməhrəm gələn kimi başı bağlayırsan. Niyə? Onsuz da bu ev dəyərsizdir. Mən bu evi neyirəm ki? Deməli, o dəyərsiz olunan yerdə sənə dəyər qata bilər. Hicabı bağlayasan, vacibata riayət eləyərsən, savabı qazanarsan. Düz? Deməli, həm də dünya bizim üçün bir dənə körpüdür, bir dənə vasitədir. Susuz da qala bilərik. Suya ehtiyacımız olar bu mənzildə və ehtiyacımız da olmaya bilər. Bir sözdən bağlanmayaq, amma istifadə edək. Aydın oldu inşallah. Bağlanmayaq, amma istifadə eləməyə bacarıq. Gəlin görə buradan hansı əlavə dərslər çıxa bilər bu Əleyhisselam bu vəsiyyətində İmam Həsən Əleyhisselama? Ağa bu da bizə başqa hansı məsələləri aşılamaq istəyir. Peyğəmbər və Ali Peyğəmbər salavatla yad edək. Allahümmə salli ala Muhammed və Ali Muhammed və əccil və rəcihəm. Dedik, müdrik insanlar üçün keçid məntəqəsidir bura. Sağ olun Talih qardaş, çox sağ olun.
Müdrik insanlar üçün keçid məntəqəsidir. Biz gedirik Kərbəlaya, gedirik həcc mərasiminə, Ərbəyin mərasiminə, Məşədə gedirik, Quma gedirik. Düz. Biz hansısa ölkəyə ziyarətə gedəndə o ölkənin sərhədlərindən keçirik yoxsa yox? Keçirik, pasport təqdim edirik. Sual verirəm sizə. Hünərimiz var keçid məntəqəsində ədəbsizlik eləyək. Qayda qanunları pozaq. Hünərimiz var? Yoxdur. Hələ başqa ölkənin qayda qanunlarına nizam-intizamını pozaq. Biz keçidik. Sərhəd keçid məntəqəsidir. Hədəfə çatdırmaq üçün o keçiddə özümüzü nizamla aparmalıyıq. Dünya budur. Axirət evinə qədəm qoymaq üçün buradakı o çətinliklərə dözməlisən. Kərbəladə olanlar olubdur. Az qalmışsınız sərhəddə, Ərbəyin mərasimində. Yollarda. Başqa ölkəyə keçəndə az dözmüsünüz oranın istisinə, o İranın istisinə, İraqın istisinə. Nə qədər dözmüsünüz? Oranın yeməklərinin təyamsızlığına, dadsızlığına. Mesela adam var, gedir, mən dəfilən şahid olmuşam, gedir başqa ölkədə, oranın yeməyini yeyə bilmir. Yox, öz mətbəxim sahib deyil. Heç o uzağa getməyək. Övladınızı hərbi xidmətə yola salırsınız. Gedir hərbi istəyə məsəl üçün. Deyir, anamın yeməyi üçün darıxmışam. Mən də başıma gəlibdi. O anamın deyir, pişirdiyi, o bəyənmədiyim sup var idi, yemədiyim sup var. Eyb olmaz. O supu yemə, amma anamın pişirdiyi suplar olsun. Düz. Ata evindəsən, atan başıma sığal çəkirdi, qızım deyirdi, mənim balaca bəbəm deyirdi, bağın, o nəvaziş var idi da ata ocağında. Ər evində mümkündür ki, onu görməyəsən. Deməli, ər evində də müəyyən bir şeyə səbr edib, axirəti qazana bilərsən. Necə ki, ali məqsədlərlə yola çıxdığımız ziyarətlərdə başqa ölkənin sərhədlərindən keçərək, orada nizam-intizama sakitcə riayət edirik, aman bir də mən geri qaytararlar, mənə stop qoyur, ölkəyə girişə qoymazlar. Və yaxud da o ölkənin iqlim qurşağına uyğun dözməliyik, olan yeməklərinə dözməliyik, içməyinə dözməliyik ki, gedək o ali hədəfimizə yetişək. Dünya da budur da əzizim, tələbə, qardaşım, bacım, anam, atam, budur. Axirət üçün bu işlərə dözmək lazımdır. Birimizin xanımı yaxşı olmayacaq. Dırdır. Mən indi lor danışıram, bağışlayasınız inşallah. Birimizin əri yaxşı olmayacaq. Birimizin övladına nəcib olacaq. Kaş heç bunu dünyaya gətirməzdim deyə. Hətta belə deyən valideynləri də görmüşük. Birinin övladı olmayacaq, imtihan olunacaq. Biri olacaq, ondan imtihan olunacaq. Biri problemi, biri qardaş bacısından düşmən düşmənçili olacaqdır. Qardaşın bacısına düşmən olacaqdır. Biri var, adam heç səni saymam, bəyək bir dənə hədis paylaşdım. Bilməm, baxarsınız inşallah dərsdən sonra. Qoy elə bəri başdan deyin, ola bilsin bir dənə baxa bilməzsiniz. Telefon götürsən, elə adam sənə mesaj göndərib ki, qaqa, qurban olaram, dərsdəyəm, Roma qardaş. Sən də bizim qaqamızsan inşallah. Bir dənə dərs bitirək, söz verəm sənə. Mən sənin qardaşıma cavab verəcəm, baş üstə. Mesaj gəlir. Baxırsan ki, elə adam sənə yazıb ki, adamın sənə, nə bilim, axtarmayan adamdır da. Yazmayan adamdır, ildə bir dəfə səni axtarmaya, mütləq sənə işi düşübdür. Cavab vermirsən, olmur. Cavab verirsən, başın ağrıyır. Neyniyəsən? Nə deyəsən buna? Adam var, hansısa qohum zəng gelir. Ay dədəm var, 100% nəsə ol məndən. Adam açmaq istəmişsən telefonu. Peyğəmbər sallallahu nə deyir? Deyir, sənlə əlaqəni kəsənlə əlaqəni bərpa elə. Allahu Ekber. Deyir, xeyr bunda deyir. Gəlin döz indi buna. Gəl buna səbr elə. Çətindir, mən başa düşürəm. Çox çətindir. Amma mümkündür, əzizlər. Başqa bir dənə misal var idi orada. Deyirdi ki, sənə zülm eləyəni bağışla. Sən zülm eləyəni bağışlaya bilirsin ümumiyyətlə. Demirəm, ha, cavab verir. Cavabınız qəlbinizdə qalsın. Bağışlaya bilir ümumiyyətlə biz bizə zülm eləyən insanı. Adam sənə daha gəncliyində olmazın zülmünə eləməyib.
eləyib, baldızımı deyim, qaynanamı deyim, ərimi deyim, qardaşımı deyim, bacımı deyim, qonşumu deyim, hansısa bir qohummu deyim. Çox çətin olur. Sən ziyan salıb, sənin övladını eləmədiyi zülmlər eləyibdir. Qudalıqda bir qram payda yoxdur. Deyir, sənə zülm eləyən bağışla. Gəyini bunu bağışla. Peyğəmbər deyir, bağışla. Adam bir söz deyə bilmir, matməəttəl qalırsan. Bilirsiniz nə qədər zülm eləyiblər Əhl-i Beyt əleyhissalama. Bilirsiniz nə qədər Peyğəmbərə zülm eləyiblər. Çox misal çəkmək olur. Mən indi bəzi alimlər həyatından sizə misal çəkəcəm dünyanın mahiyyəti ilə bağlı. Dünya çox mahiyyətli bir yerdir, çox mahiyyətli bir kainatdır, aləmdir. Əhəmiyyətli bir aləmdir. Allah göndərməz da bizi bura. Niyə göndərdi? Niyə göndərdi? Əvvəla biz özümüz razı olmuşuq aləm zərdə, ruhlar aləmində. İkincisi, Allah bizi bura əziyyət üçün göndərməyib. Zülm eləmək üçün göndərməyibdir. Deyib, oradakı əziyyətlərə döz ki, çıxasan o paçlığa. Çıxasan paçlığa. Görsən, bərbərə gedirsən, kosmetik, gözəllik salonuna gedirsən, düz. Müəyyən aparatlarla müəyyən təmizlik işləri aparırlar. Üzündə, saçında, üzürsən qulağında. Gəlsən stomatoloqa dişində. Gəlsən burun çəpər əlini düzəldirsən burununda, qulağında. Əyağında, əlində müəyyən bir estetik əməliyyat aparırsan. Məsəl üçün. Nə qədər ağrı, acı verir. O dişin, görmürsünüz da, dişin o çıxardıları nervisini. Bilmirəm, mən üzürsən, bir-iki dənə dişimdə o hallar yaşamışam. Sizi bilmirəm. O dişin o çıxardıları nervisini, çıxardılar o ağrısını. O iynə vururlar, damağa nazik iynə vururlar, onu çıxardırlar. Görmürsünüz da o necə bir ağır prosesdir. Üzürsən, dəqiqə başı ağzının suyunu atırsan, həkim salbetka verir. Nə üçündür bu əziyyətlər hamısı? Bu əziyyətlər onun üçündür, işin sonunda səndə güləndə bir təbəssüm formalaşsın, səndə bir kompleks yaranmasın. Bir kompleks formalaşmasın ki, rahat danışanda, üzürsəm, ağzımı rahat açıb danışa bilim daha. Məsəl üçün, cümləmizi təşəkkür edirəm əziz. Deməli, biz müvəffəq olmaq üçün, burada böyük mesaj var. Çətinliyə dözməliyik. Bizim rahatlığımız, aramlığımız o çətinliyin içindən keçir. Cəfanın içindən keçir. Bu qədər sadə, məsələ bu qədər sadədir. Ona görə deyir ki, insan həyatı bir köç karvanına bənzəyir. Bir köç karvanına bənzəyir. Bu karvanda 2 dənə adam var. 2 mənzərə var daha doğrusu. 2 mənzərə var. Biri budur ki, səfərə hazır olanlardır. Biri də budur ki, səfəri unudanlardır. Səfərə hazır olanlar kimlərdir? Dünyanı tanıyanlar. Bilir ki, bu yolda çıxıramsa çətinliklər var. Adda görsən bir dənə tüccardır, bir dənə tacir, bir dənə biznesmeni. Adam bir dənə obyekti var. Ya bərbər xanat, bir gölgərti obyekti açır, kartuşka soğan obyekti açır, kənd təsərrüfatı mağazası açır. Bir dənə istənilən bir dənə ticari işlə məşğul olan bir sənətkara, bir bərbərə, bir kosmetoloqa, bir müəllimə, bir fəhliyə məsələn sual ver ki, bu işi quranda xeyir düşünmürsən, deyəcək yox. 1-2 ay mən xeyir düşünmürəm. Niyə? Çünki o tanınana qədər, reklam olunana qədər, marketinqə müəyyən bir zaman keçməlidir. Ki tanınsın, falan kəs, falan yerdə falan şey var, müştərilər bol olsun. İndi biz də axirətimizi qazanmaq üçün dünyadakı ticari işlərimizi elə eləməliyik ki, o mənəvi ticari işlərimizi ən böyük müştərimiz Allah olsun. Çünki Allah bizdən baha almaq istəyəcəkdir. Ticarətin qaydası budur. Satan baha satmaq istəyir, yaxşı qiymətə vermək istəyir, alan da ucuz və yaxşı qiymət almaq istəyir. Allah deyir, sən nə qədər baha satırsan, mən alacam.
Lap mən belə artıqlamasından verəcəm. Yeter ki, sən mənə sat bunu. Allah, mən bu naməhrəmə baxmayacağım. Gözüm deyir, nəfsim deyir, bax, nə gözəl naməhrəmdir, nə gözəl bəydi, yaraşıqlı oğlandır, bəh, bəh. Bu nə mən buna ərə gedərdim, bəh, bəh, nə qəşək qızdım, nə bu mənim xanımım olardı. Bir həvai nəfs içindən bir şəhvani his keçirirsən, bir ehtiras keçirirsən, deyirsən, Allah, mən baxmayacağım, mən bunu satdım sənə. Allah deyir, əcəb elədim, mən də pay verdim sənə. Bir gözəl bir hadisə ilə qarşılaşırsın. Çətin səfərdən bol nemətə doğru getmək lazımdır. Müdriklərin baxışı budur. Dünyanı tanımaq, əziyyətə dözmək və səfərin xərcini başa düşmək. Sədəqə verənlər zahirən zərər görürlər. Baxın, orada ehtiyaclı ailələrlə bağlı hesab kartı yükləyib Zəhra xanım, görürsünüz. Sən orada 1 manat, 3 manat, 5 manat, 10 manat pul atsan ehtiyaclı ailələrlə bağlı zərər görürsən. Normalda zərərdir da bu. Zahirdə bu zərər. Pul səndən gedir. Əziyyətdən pul qazanmışdın, bugün 15-20 manat xeyrin olmuşdu, gətdin bu hesab kartına 5 manat pul göndərdin. Pul səndən getdi axı. Sən zərər görürsən. Amma sənin bu zərərin, dırnaq içində, zərərin gələcək mənzilinin xarici hesabıdır. Daha doğrusu xərci hesab olunur. Bilmirəm, fikrimi çatdıra bildim yoxsa yox. O görmüşsünüz, mağazaya təzə bir dənə müştəri gəlir. Deyir, ayda bu heç deyir, yox, sən yaxşı xidmət elə. Qoy almasın. Almasa belə gedib evində, küçədə, qonşu sənin mağazanı tərifləyəcək. Ay qız, getdin filan mağazində, adama bir yaxşı xidmət elə. Hələ gətirib mənə kofe də verirdilər. O görmüşsünüz, bəzi bərbərlər kofe verirlər, bəzi salonda çay da verirlər. Olmuşsunuz xanımlar, görməmiş olmazsınız. Bir mağazaya gəlsən, deyir, əhləşin burada sizə bir çay gətirim. Əhləşin bir kofe gətirim. Sənə xoş gəlir daha. İçirsən belə kofe, çay içə, baxırsan belə. Biraz da gələ xoş gəlsin. Yəni, bugün verdiyin sədəqə, o sənin zahirə zərərdir. Amma sabahki mənzilimin xərcidir. Yəni, bugün səndən çıxacaqsa, sabah Allah sənə verəcək. Yəni, bir növ Allah səndən borcu alır. O Quranda ayə var, mənə borc verin. Allah borcu istəyir. Yadımdan çıxıb bilməm, hansı ayədir. Görün, dünyanın mahiyyəti, həqiqəti nə qədər fərqlidir. Dünya bir də bu gözdən baxın siz. Bəlkə də bugünkü mövzu yeni bir mövzudur. Bəlkə də eşitmədiklərimizi bugün eşidirik. Amma səfərin unudanlar da var. Bərbəzəyə aldanıb həqiqətləri görməyənlər də var. Lağ edənlər də var. Əşi, bu nədir? Cavansan, filan şey belə, filan şey belə. Nədir bu? Eşə qızsan, eşə oğlansan, get başqa işdən məşğul ol. Yenə bunlar desələr, yaxşı deyil, dərti, adam bitər dözür bunlara. Deyəsən, bilmirlər də. Bir də var ki, bəziləri bilirlər, sən özün bilinməzliyə qoyurlar, qanmamazlığa qoyurlar. Filan şey Quranda yoxdur. Səni həvəsdən salırlar, səni motivasiyadan salmaq istəyirlər. Dünya amma aldanmayanlar da var. Biz sonda gördüyümüzü əvvəldə görməyə bacarmalıyıq. Əhl-Beyt məktəbinin özəlliyi budur. Əvvəldən başlayanlar sonu görə bilirlər. Sonu görə bilirlər. Ona görə İmam Hüseyin Əsəlam şəhid oldu, şəhadətə yetdi və bizə mesaj verdi. Bugün Şiə camiyyəsi budur. Əvvəli İmam Hüseyinlə başlayır, sonu İmam Zamanla bitir. Sonda axırıncı dərəcədə İmam Zaman gözləyir bizi. Biz çatmalıyıq. Ömrümüzdən gedir. Səfər davam edir. Biz səfəri yaddan çıxartmalıyıq. Bəzi adamlar var, görürsən, gedirlər ziyarətə, gedəndə hamı ziyarətdə bacı qardaş olur. Hamı bir-birinə yeməyini bölüşür. Amma elə ki, yemək içmək qutardı, ziyarətdən qayıtdan hamı bir-birindən kobud bəzən rəftar edir. Nə bilim, bir-birinə yemək təklif eləmirlər.
Çətin ora gedən kimi idi. Biri yer davası deyir, biri otel davası deyir, biri nə bilim pastel davası deyir, üzr istəyirəm, biri nə bilim falan şey. Baxsan müəyyən bir suni maneələr törədilir. Yolun əvvəlində yaxşı idi. Yolun sonunu görə bilmədikləri üçün insanlar azlığa düçar olurlar. Allah bizə yolun sonunu görməyə qismətləsin. Yəni zamanı imama qovuşmağı bizə qismətləsin. Bu xüsusda bir dənə misal çəkmək istəyirəm. Allah rəhmət eləsin. Mərhum Seyid Qazi Təpətəbayi ki, sənədli filmi də var. Açıb baxa bilərsiniz. YouTube portalında onu yükləyiblər. 6 hissəli sənədli film var. Açıb baxın. Çox ibrət alınmış sənədli hadisədir. Sənədli film çəkiblər. Çox köhnə bir əba girdi Nəzəf şəhərində. Çox çətin çəkib. Əllamə Qazi Təpətəbayi maddiyyat baxımından. Çox çətin çəkibdir. Çox. Bir gün tələbələr görürlər ki, Əllamə Qazinin əbasına vurduğu yamaqlar uzaqdan görsənir. O qədər tikiş yamaq vurmuşdu ki, əbasına. Yamaqlar bilinirdi. İndi o vaxt kim deyildi. İndi yamaq da moddur. İndi yamaqlı paltarlar da moddur. İndi cırıq şalvarlar da moddur. Cırıq şalvarı hardan qoyursan qoy nöqtəsini. Moddur. İndi mod dəbdəx belə şeylər. Allah pənah. Tələbələr gəlirlər ki, ağa biz sənin üçün bir dənə əba almışıq. Gedirlər qəşəng bahalı bir əba alırlar ki, bunu sən hədiyyə verək. Deyir, dünya bir dənə, yəni bu axirada getmək üçün bir dənə dəvəyə minmişik. Mən bu dəvənin belinə ha ipək palanla minim, ya adi parça ilə minim. Əsas məni eyni mənzilə çatdırır. Mən ipək dəvəyə də minsəm, eyni mənzilə gedirəm. Adi parçadan hazırlanmış bir palanı da üstünə qoysam, yenə məni eyni mənzilə aparacaqdır. Mənə bu köhnə əba mənim üçün daha dəyərlidir. Daha gözəldir. Hədəfə doğru addımlamaq istəyiriksə, əzizlər, dünyanı lazımınca qiymətləndirməliyik, dünyanın lazımınca dəyərləndirməliyik. Dəyərləndirmə, dünya demirmi, qızıl medal verək, yox. Dəyərləndirmə o mənada yox, izzət baxımından yox. Qiymətləndirməlisən, harada mən nə addım atmalıyam. Ona görə ustadlara və alimlərimizə ehtiyacı var, dərslərə ehtiyacı var, müəllimlərə ehtiyacı var, qulaq asın, bilməyənlərdən çalışın, soruşun, öyrənin. Allah xiraqibətimizi bi xətmi xeyr eləsin. Peyğəmbər və al Peyğəmbər salavatla yad edək. Allahümmə səlli alə Muhammed və ali Muhammed və accil və rəcəhum.